Bir neçə gün davam edən mülayim hava şəraitindən sonra ölkə ərazisində temperatur enəcək. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə fevralın 15-i gün orta saatlarından etibarən güclü külək müşahidə olunacaq. Bəzi yerlərdə hətta qar da yağacaq. Bakıda və Abşeron yarımadasında fevralın 15-i günün ikinci yarısından 17-si günüdək hava şəraitinin arabir küləkli olacağı, şimal-qərb küləyinin 15-20 metr saniyə, 15-i axşam və 16-sında gecə arabir 23-28 metr saniyədə güclənəcəyi gözlənilir. Fevralın 16-sı və 17-sində arabir yağıntılı olacağı, 16-sında yağıntıların intensivləşəcəyi, 17-sində isə qısa müddətdə sulu qara qara keçəcəyi ehtimal olunur. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı inəcək. Azərbaycanın rayonlarında eləcə də Qarabağ və Şərqi Zəngəzur bölgəsində bir neçə gün davam edən mülayim hava şəraitindən sonra fevralın 15-dən hava şəraitinin dəyişəcəyi, 18-nədək arabir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir.